Azərbaycanda həyata keçirilən geniş miqyaslı iqtisadi siyasətin əsas nailiyyətlərindən biri də ölkədə müxtəlif sənaye istiqamətlərinin müəyyən olunması və inkişaf etdirilməsidir. Bu baxımdan son dövrlərdə neftdən əldə edilən gəlirlərin yeni istehsal müəssisələrinin yaradılmasına yönəldilməsi təsadüfi deyil. Artıq bu istiqamətdə çox mühüm və ardıcıl layihələr həyata keçirilir. Dövlət başçısının müvafiq tapşırıq və sərəncamlarına uyğun olaraq müasir istehsal sahələrinin yaradılması və istifadəyə verilməsi Respublika iqtisadiyyatının gücləndirilməsinə xidmət edir. Bu da ölkədə rəqabətə davamlı və keyfiyyətli məhsullar istehsal etməyə geniş imkanlar açır. Sumqayıtda Azərsun Sənaye Parkının nəzdində inşa olunan Azərbaycan kağız və karton istehsalat kombinatının yaradılması sənayenin bu sahəsinin inkişafını daha da sürətləndirəcək. Belə müəssislər həm də rəqabətə davamlı məhsul istehsal etməklə ölkəmizdə gedən iqtisadi inkişaf proseslərinə mühüm töhfə verəcək. Bununla da son illərdə Azərbaycanda həyata keçirilən iqtisadi islahatların uğurları daha da çox olacaq. Digər tərəfdən bu cür müəssislər ölkənin iqtisadi inkişaf strategiyasının mühüm komponentlərinin daha keyfiyyətlə və uğurla icrasına təminat verir. Belə müəssislərin sənaye ilində istifadəyə verilməsi isə bu ilin uğurlu olacağının daha bir göstəricisidir. Bu istehsal müəssisəsi dövlətin ayırdığı güzəşli kredit və Azərsun Holding Məhdud Məsuliyyətli Cəmiyyətinin vəsaiti hesabına inşa olunur. Fevralın 25-də Prezident İlham Əliyev Sumqayıtda Azərsun Sənaye Parkının nəzdində inşa olunan Azərbaycan kağız və karton istehsalat kombinatının açılışında iştirak etmək üçün bura gəldi. Kombinatın foyesində ümumilli lider Heydər Əliyev və Prezident İlham Əliyevin Azərsun Holding Məhdud Məsuliyyətli Cəmiyyətinin müxtəlif müəssislərinin açılışlarında iştiraklarından bəhs edən fotostend qurulub. İqtisadiyyat və Sənaye Naziri Şahin Mustafayev dövlət başçısına kombinatın iş strukturu barədə məlumat verdi. Kombinat Prezident İlham Əliyevin tapşırıqlarına əsasən yeni və ən müasir texnologiyalara əsaslanır. Bu kombinatın tikintisinə də sahibkarlığa kömək milli fondu tərəfindən güzəşli kredit verilib. Prezident İlham Əliyev kombinatı işə saldı. Müəssisədə istehsal prosesi tam avtomatlaşdırılıb. Böyük həcmdə investisiya tələb edən bu kombinat Qafqazda yeganə olaraq Azərbaycanda qurulub. İstehsal korpusu, müxtəlif bölmələr və hazır məhsul saxlama anbarından ibarət olan müəssisə aparıcı ölkələrin tanınmış şirkətlərinin müasir avadanlıqları ilə təchiz edilib. Burada qoyulan avadanlıq hesabına yüksək keyfiyyətli və rəqabətə davamlı məhsul əldə etmək mümkündür. Ümumilikdə kombinatda istehsal prosesi dünya standartları və təcrübəsi əsasında həyata keçirilir. Kombinatın illik emal gücü 50 min tondur. Bu layihənin Sumqayıt şəhəri ərazisində həyata keçirilməsi şəhərin sosial-iqtisadi inkişafında və əhalinin əmək məşğuliyyətinin təmin olunmasında mühüm əhəmiyyətə malikdir. Kombinatda 150 nəfər işlə təmin olunur. Müəssisənin fəaliyyətə başlaması kağız tullantılarının təkrar istifadəsini təmin etməklə yanaşı, ətraf mühitin çirklənməsinin qarşısının alınmasında mühüm rol oynayır. Hesablamalara görə müəssisənin fəaliyyəti nəticəsində ildə 850 min yetişmiş şam ağacının kəsilməsinin və meşə ərazisinin məhv olmasının, həmçinin atmosferə xeyli miqdarda zərərli maddələrin buraxılmasının qarşısı alınacaq. Müəssisənin xam mal bazasının 90%-i tullantı kağız tədarükü hesabına formalaşır. Bu məqsədlə Respublikanın regionlarında tədarük məntəqələrinin yaradılması nəzərdə tutulur. Bu layihənin reallaşması bölgələrdə yeni iş yerlərinin açılmasına şərait yaradır. Bu sahədə 1000 nəfərin işlə təmin edilməsi mümkün olacaq. Azərsun Holding Məhdud Məsuliyyətli Cəmiyyətinin Xırdalanda da karton fabriki var. Dövlət başçısı həmin fabrikdə və gələcəkdə burada istehsal olunacaq məhsullara baxdı. Azərsun Sənaye Parkının nəzdində plastik istehsalı, logistika mərkəzi və xüsusi karton məmulatlarının istehsal müəssisələri də qurulacaq.